Bu hafta Roza Zərgərli'den yeni klip təqdimatı olundu. Klip uğurlu alınsa da, deyəsən, heç də bir mənalı qarşılanmayacaq. Niyə? Sujetə baxaq. Bu hafta Roza Zərgərli elə bir klipə imza attı ki, hələ bu haqda çox danışılacaq. Yeni işini təqdim etmək üçün Roza media nümayəndələri ilə yanaşı sənət dostlarını da bir araya yığdı. Sujet xəttə hər zaman görülməyən, sevgi səhnələri ilə dolu olan klipə hər kəs bir cür reaksiya verdi. Əslində, böyük bir ürək istəyir də, yəni bir xanımızın belə deyim də, klip çəkilişi etsin və onu təqdim etsin. Mən düşünürəm ki, hər kəs bunu normal qəbul edəcək ki, mən də onu bəyənmişəm. Klip barədə, yəni dərinə gedəndə heç nə deyə bilmərəm, yəni çünki mən rejissor deyiləm, amma çox bəyəndim, yəni bir tamaşaçı olaraq görüntü çox gözəldir. Roza Zərgərlinin model Rüstəmlə rol aldığı səhnələr hər kəsi heyrətləndirdi. Yataq səhnələri olsa da, onlar da geyimli səhnələrdə idi, yəni eynində geyim vardı. Xarici kliplərə baxırıq, ifrat dərəcədə, maksimum nə qədər imkan varsa soyunurlar. Sənin, sənlə olan günləri geri qaytarmaq, yenə sənin olmaq istər qəlbi. Səni gözlər. Rüstəmin klipdəki rolunu nəzərə alsaq, düşünə bilərik ki, bu klip Rüstəmin ilk işi deyil. Yox, mənim sözümüzü bir dənə işim olub, yəni Ukrayna müğənni olaraq. Onun amma, yəni, deep house müzikdə, yəni şeydə, DJ standartında. Amma Azərbaycanda, Azərbaycanlı müğənnilərdən ilk işimdir. Bəs maraqlıdır, görəsən bu klipdə Rüstəmə ən çətin gələn çəkiliş anı hansı olub? Ən çətin məqam isə hansıdır? O ki, minus 2 dərəcə soyuqda belimdən 8 ton su döşdülər. Cin şalvar islandı, yapışdı bədənə. O həyatında bilsiniz, onu səvir edə bilmirəm. İsə keçək əsas məsələyə, yəni Roza Zərgərliyə. Görək, mahnı və klip haqda müğənni özü nə danışacaq? Bizim başqa mahnıya çəkiləsi idi ki, klipimiz. Rüstəm də hətta mahnı işləmişdi, köklənmişdi mahnı üzərində. Bu mahnı aranjaman olundu, ifa olundu, demo verirsən. Eşidən kim dedi, düz seçim eləmiş Roza xanım, bəs bu mahnı qalsın. Roza, klipin açıq-saçıq olması barədə özün nə düşünürsən? Ahtəş klipi bundan daha çox açıq-saçıqlıdır, orada bir qadın göstərilirdi müxtəlif obrazlarda. Burada açıq-saçıqlı yoxdur, əgər diqqətdən baxsanız, orada güzgüdən tutulan kadrlarda, nipokslardır. Gözəlli estetikası rejissor tərəfindən verilməlidir, onu da verdim. Adı qəmli nağılmış, eşqlə başlarmış, amma sonu varmış. Bitmiş sevgimizin, ölmüş hissimizin, inan kaldı izi həyatımda. Sənin, sənlə olan günləri. Burada məğzi nədir? Oğlan artıq başqasını sevir, amma illər boyu sevdiyi xanım olmuşam. Obraz budur. O da çıxıb getməyindən mən qəbullanmıram. Sonuçta xatirələrimiz keçmiş, də qalan sevgimiz onu mənim yanımda saxlayır. Roza, bu klipdə elə çəkilmişsən ki, sanki həyatında belə bir sevgi macərası olub. Bəli, elə sevgi, bu sevgimə aiddir mənim. Maraqlıdır, ailəm bu klipi izlədikdən sonra nə reaksiya verdi? Övladlarım, yox. Övladlarım heç baxmayıblar, burada baxdılar, amma qısa-qısa fragmentləri görmüşdülər. Coş Rüstəmin çox yaxşı dostdurlar, İnstagramda şəkillərini paylaşırlar, bir yerdə dostdurlar. Qızım Rüstəm üçün ürəyə gedir, çox istəyir xətirini. Ailəmiz çox sevir Rüstəmi, Rüstəmin ailəsini, anasını, bacısını, çox gözəl ailələri var. Biz sənət yoldaşıyıq, o manikendir, amma artıq aktorluq fəaliyyətinə başlayıb. Hər halda digər işlərin kimi mahnı, eləcə də klip uğurlu alınıb. Təbrik edirik.